Salam, hər vaxtınız xeyir. Aktual veriliş efirdədir. Aktual verilişinin bugünkü qonağı Ümid Partiyasının icra aparatının rəhbəri Talih Əliyevdir. Xoş gəlmisiniz Talih bəy studiyamıza. Talih bəylə biz bugün Ümid Partiyasının hökumətə təqdim etdiyi antibühran proqramı barədə danışacağıq. Təxminən 3 gün bundan əvvəl hazırladınız və mediada bu işıqlandırıldı, bu eyni zamanda hökumətə də göndərdiniz. Nələri əks etdirmisiniz? Hökumət bu antibührandan, bu böhrandan çıxmaq üçün nələrə diqqət yetirməlidir? Buyurun, Talih bəy, sizdən eşitdik. Çox sağ olun, təşəkkür edirəm. Həm bizə yaratdığınız bu imkana, şəraitə görə, həm də suallarınız üçün. Buyurun. Həqiqətən də bugün Azərbaycanda vəziyyət elə bir həddə gəlib çatıb ki, təkcə hökumətin vəziyyətdən çıxış yollarını arayıb axtarıb tapacağı və vəziyyətin qısa bir zamanda düzələcəyi barəsində düşünmək sadə lövhlük olardı. Ona görə bütün siyasi təşkilatlar, ekspertlər və mən də bilərdim ki, tövhəsini verə biləcəyi hər bir şəxs, hər bir qurum bu proseslə çox aktiv rol oynamalıdır. Ümid Partiyasında da bu müzakirələr demək olar ki, uzun müddət idi aparılırdı. Xüsusilə də bu sənədin ərsiyə gəlməsinin, mən deyərdim ki, sürətlənməsi, meydana çıxmasının başlıca səbəblərindən biri növbəti devalvasiya 21 dekabr məlum qərarından sonra baş verdi ki, artıq proseslərin ölkə üçün gündən günə ağırlaşacağı qənaətinə gəldik və belə bir sənədin ərsiyə gəlməsi, hökumətə təqdim olunması vacib hesab olundu partiyamız tərəfindən və bu sənəd meydana gəldi. Doğrudur, bugün ayrı-ayrı ekspertlərin istər sosial şəbəkələrdəki statuslarında, istər ayrı-ayrı siyasi təşkilatların ifadə elədiyi böhranla bağlı mövqeylərində, böhrandan çıxışına bağlı müxtəlif fikirlər səsləndirilir, müxtəlif mövqeylər sərgilənir. Amma mən deyərdim ki, təvazökarlıqdan uzaq olsa da, bu ilk sənəddir ki, Ümid Partiyası tərəfindən hazırlanıb həm hökumətə, həm ictimaiyyətin müzakirəsinə təqdim olunan sənəddə ki, Azərbaycanın mövcud problemləri daha dəqiq və demək olar ki, problemlərin yaranması və həlli istiqamətində olan vacib məsələləri özündə əks elətdirir. Nə qeyd eləmək istəyərdim bununla əlaqədar olaraq? Bu sənəddə tanış olanda da çox aydın sürətdə hiss olunur ki, ilk dəfədir ki, Azərbaycanda mövcud hakimiyyətin iqtidarda olduğu dönəmdə siyasi böhranla iqtisadi böhran demək olar ki, eyni zamanda paralel baş verməyə başlayır. Və bu prosesin getdikcə irəlilənməsi həm bütövlükdə ölkə üçün, həm də mövcud hakimiyyət üçün heç də yaxşı perspektiv vəd etmir. Və bu proqramın da fəlsəfəsi mahiyyəti ondan ibarətdir ki, bu iki böhranın birləşib dərinləşməsinin qarşısı alınsın və problemlər ardıcıllığla ölkənin milli maraqları baxımından, vətəndaşlarımızın daha bundan çox ziyan çəkməməsi üçün, problemin daha rahat formada adlandırılması üçün gərəkilən zəruri addımların atılmasının özündə etibar edir. Nədir bu addımlar? Bu addımlar ilk növbədə qeyd elədiyim kimi iki böhranın eyni zamanda davam etməsi və dərinləşməsinin qarşısı alınmasına bağlı olan təklifləri özündə etibar edir. Bu iki böhran dedikdə söhbət nədən gedir? Azərbaycanda siyasi böhran və iqtisadi böhranın baş verməsi. Həmən sənədin özündə də bu çox geniş və mən deyərdim ki, sadə dildə də ifadə olunur ki, bugün baş verən iqtisadi böhranın yaranma səbəbləri bizdən asılı olmadığı kimi, hər halda biz bu qənaəti bölüşmürük, bunu daha çox hakimiyyət rəsmiləri ifadə edirlər ki, iqtisadi böhranın baş verməsi, dünyada neftin qiymətinin aşağı düşməsi, dolların möhkəmləndirilməsinin fonunda baş verirdi. Amma hər halda Azərbaycan hakimiyyətinə uzun illər ki, həm siyasi partiyalar tərəfindən, həm müstəqil ekspertlər tərəfindən bundan bağlı xəbərdarlıqlar olunurdu ki, ölkə bir vektorlu iqtisadi istiqamətdən çox vektorlu iqtisadiyyata keçməlidir ki, bu kimi hadisələr də baş verəndə problemlər ölkə üçün öldürücü zərbələrlə yadda qalan olmasın. Biz hesab edirik ki, bu da hakimiyyətin həm də subyektiv rolu var. Amma hakimiyyətin qeyd elədiyi kimi, iqtisadi böhran obyektiv səbəblərlə bağlıdırsa, siyasi böhranın baş verməsi daha çox bu hakimiyyətlə bağlıdır və onu biz dövlət olaraq, Azərbaycan xalqı olaraq daha tez həll edə bilərik, daha tez ondan çıxış yollarını tapa bilərik. Bilirsiniz ki, bu gün Azərbaycana qarşı xüsusilə Amerika Birləşmiş Ştatları tərəfindən və onunla dərin müttəfiq iş birliyində olan Avropa Birliyi və Avropa Birliyinin müvafiq strukturları tərəfindən sanksiyalar gözlənilir ki, bunların da başlıca səbəbi mövcud hakimiyyətin idarə etməsinə olan münasibətdən irəli gəlir. Söz azadlığı, mətbuat azadlığı, siyasi sərbəst toplaşma azadlığı və bunun olmaması
fonunda da Azərbaycanda yaranmış çoxsaylı siyasi məhbuslar problemin həlli ilə bağlı olan tələblərdir ki, bunlar Azərbaycan hakimiyyəti tərəfindən nəinki həyata keçirilir, inadkarcasına hər dəfə ertələnir. Bilirsiniz ki, sonuncu bir əf fərmanında gözlənirdi ki, burada xeyli sayda məhbuslar azad oluna bilərdi, amma gözlənildiyin əksinə olaraq Azərbaycan hakimiyyəti sanki bunu bir növ qıcıq verəcək tərzə də ifadə elədi ki, əgər bizdən bunlar tələb olunacaqsa, biz bunu heç vaxt etməyəcəyik. Burada söhbət hər hansı bir ölkənin Azərbaycandan tələbindən getmir. Burada söhbət Azərbaycan hakimiyyətinin yanlış siyasətinin nəticəsində Azərbaycan vətəndaşlarının, Azərbaycan ziyalılarının, Azərbaycanın dəyərli insanlarının günahsız yerə həbsdə qalmasının bir səhv siyasət olduğunu anlayıb bundan geri çəkilmək, cəmiyyətdə barış, dialoq mühitinin yaradılmasından gedir. Amma təəssüf olsun ki, hakimiyyət bu cürə qəbul etmir. Və bizim təklif olunan sənədin də qeyd elədiyim kimi əsas mahiyyəti, fəlsəfəsi ondan ibarətdir ki, iki böhranın yanaşı addımlamaması üçün birinci mümkün olanı xilas etməkdir. Mümkün olan isə qeyd elədiyim kimi siyasi böhranın önlənməsi siyasətidir ki, ölkədə bir etimad qrupu yaradılmalıdır. Bu etimad qrupu sırf hakimiyyətdən də formalaşa bilər, siyasi institutların və vətəndaş cəmiyyətinin də iştirakı ilə də yaradıla bilər ki, qərblə danışıqlar indiki bir vəziyyətdə davam etdirilsin və Azərbaycana qarşı istər Amerika Birləşmiş Ştatları tərəfindən olsun, istər Avropa Birliyi tərəfindən gözlənilən və mən dərdim ki, ölkə iqtisadiyyatını, ölkə vətəndaşlarının həyatını daha çətin bir vəziyyətə gətirəcək bu sanksiyaların qarşısı vaxtında alınsın. Və digər zəruri vacib hesab olunan və o sənəddə də öz əksini tapan digər siyasi qərarların qəbulu təxirə salınmadan həyata keçirilməlidir ki, hansı siyasi qərarların? Açıqlayaq, çünki tamaşaçılarımız yəqin ki, hamısı xəbərdar deyillər. Nə təklif etdiniz? Razıyam sizinlə, yəni hər halda açıqlamaq bizim vəzifəmizdir. Bu sənədin qeyd elədiyim kimi siyasi böhranın həlli yollarında ilk növbədə təklif olunan qərblə siyasi münasibətlərin yumşaldılmasını nəzərdə tutan etimad qrupunun yaradılmasıdır. Eyni zamanda siyasi məhbusların dərhal azadlığa buraxılmasıdır. Qərəzli məhkəmə proseslərinin dayandırılmasıdır və ölkədə söz azadlığı, mətbuat azadlığına təminatın yaradılmasıdır, vətəndaşların sərbəst toplaşma imkanlarının tanınmasıdır ki, bütün bunlar Azərbaycanda demokratiyanın inkişafının göstəriciləri kimi həm ölkə və vətəndaşlar tərəfindən qəbul oluna bilər, həm Azərbaycanın üzərinə öhdəlik götürdüyü qərb institutlar tərəfindən Azərbaycanda əhəmiyyətli irəliləyiş kimi həqiqətən də nəzərə alına bilər. Nəzərə alsaq indi yaxın gələcəkdə Azərbaycanda seçkilər yoxdur, amma həm seçki prosesinin təşkili, seçki prosesinin keçirilməsi də siyasi tələblərin sırasında yer alan məsələdir. Amma bugün üçün bu qeyd elədiyim kimi seçki gündəmdə seçki məsələsi olmadığına görə daha çox digər məsələlərdir, sadaladığı məsələlərdir ki, bu sahədə hökumətin iradəsi ortalıqda olmalıdır. Bilirsiniz ki, Azərbaycanda istər Əf komissiyası olsun, istər korrupsiyaya qarşı mübarizə komissiyası olsun ki, bir neçə ictimai televiziyanın yayım şurası var ki, bunlar bugün hər Azərbaycanda həm hamılıqla və xüsusən də qərb institutları tərəfindən də o qədər daha çox müstəqil qəbul olunan tanınan vətəndaş cəmiyyətlərinin, o cümlədən siyasi müxalifətin nümayəndələri olmadan formalaşıdır. Məhz həmin qurumlarda müxalifəti və müstəqil vətəndaş cəmiyyəti nümayəndələrinin təmsilçiliyini özündə etiva edən yenidən seçkilərin keçirilməsidir. Vergi və kömrük sistemində ictimai nəzarət şuralarının yaradılmasıdır. Bunlar ölkədə siyasi islahatların tərkib hissəsidir ki, bundan siyasi islahatlar, iqtisadi islahatlar dedikdə nələri təklif etmiş hökuməti? Bunlardan da bir qədər xəbərimiz olsun. İqtisadi islahatlar məsələsində bir neçə bölmə ayrılıbdır bu məsələ. İlk növbədə ölkədə qeyd elədiyimiz siyasi islahatlar ölkədə iqtisadi islahatlara inam yaratmalıdır. Bu iqtisadi bilirsiniz ki, Azərbaycanın neft gəlirlərinin azalması, neft hasilatının aşağı düşməsi nəticəsində 2016-cı il üçün dövlət büdcəsinin hətta kəsirlə belə yekunlaşacağı bir reallıqları ortalıqdadır. Bunun üçün bilirsiniz ki, istər hökumət, istərsə də ayrı-ayrı müstəqil ekspertlər deyərdiyi siyasi dairələr qeyri-neft sektorunun inkişafı ilə bağlı çox saylı fikirlər səsləndirilən münasibətlər ifadə edirlər, amma verilişə başlamamışdan öncə də biz bunu qeyd elədik ki, qeyri-neft sektoru anlayışı özündə 10 mindən bəlkə də bir neçə dəfə çox ola biləcək iqtisadi fəaliyyət növlərini etiva edən bir anlayışdır. Burada bu sualı qeyri-neft sektoru deyərkən dəqiqləşdirmək lazımdır. Söhbət hansı sahələrdən gedir ki, o sahələrdə Azərbaycana daha tez rentabelli ola bilər, Azərbaycanda kütləvi iş yerləri yarada bilər, Azərbaycanda həmin qeyri-neft sektorunun inkişafı həm də yerli ehtiyatlara, resurslara sökənə bilər. Bizim təqdim elədiyimiz sənəddə də burada ilk görünən Azərbaycanda tikinti sektorunun inkişafıdır ki, məhz Azərbaycanda tikinti sektorunun xam malının 85% qədəri ölkə daxilində istehsal olunan məhsullardır. İstər bunun daşı olsun, çınqılı olsun,
sementi olsun ki, bu tikinti sektorunun inkişaf etdirilməsi ölkədə yeni vacib olan obyektlərin istifadəyə verilməsi anlamına gəlməyə yanaşı, həm də digər sənaye sahələrini ayaqda saxlayacaqdır. Ölkədə birdən-birə bilirsiniz ki, hazırda ölkədə yenə də 500 mindən yuxarı tikinti sektorunda çalışan işçilər vardır. Və mövcud böhranla əlaqədar olaraq tikinti şirkətlərinin demək olar ki, böyük əksəriyyəti tam tərkibdə və yaxud demək olar ki, əhəmiyyətli şəkildə öz iş yerlərini dayandırmışdı ki, bu da Azərbaycanda işsizlər ordusunun sırasına, az təminatlı ailələrin sırasına yeni yüz minlərlə insanın, ailənin əlavə olunması deməkdir ki, bu da ölkənin heç də yaxın gələcək üçün yaxşı perspektiv vəd etmir. Həmən proqramı qeyd elədiyim kimi, birinci bölməsinin bir bölməsi də məhz tikinti sektorunun inkişaf etdirilməsidir ki, burada istər gənc ailələrin mənzil probleminin həlli olsun, istər ölkə əhəmiyyətli digər vacib obyektlərin tikilməsi olsun ki, bu ölkədə həm yeni iş yerləri və mövcud iş yerlərinin qorunub saxlanması baxımından çox əhəmiyyətli bir sahədir. Eyni zamanda bu proqramda kənd təsərrüfatının inkişafı nəzərdə tutulur ki, bilirsiniz ki, Azərbaycan hələ keçmiş Sovet dövründə aqrar sənaye respublikası idi ölkəmizdə. Kənd təsərrüfatının demək olar ki, əksər aparıcı sahələri ilə bağlı çox illik təcrübə var, ənənə var. Demək olar ki, ən sadə vətəndaşımız istər əkinçilik olsun, pambıq əkinçilik olsun, üzümçülük olsun. Bütün bunların hamısı bugün üçün hesablanırmı, Ali bəy? Xeyr, bu qeyd elədiyim kimi, birinci mövcud böhrandan çıxış yolunu biz ilk növbədə siyasi islahatlardan yəni başlanmasını görürük və ilk addım siyasi məsələlər siyasi, həll etməkdir. Başlanmalıdır və ardınca amma bundan insanlara xeyir gəlməyəcək. Yəni o baxımdan ki, yəni dolançığından nəzərdə tuturam, ciblərini nəzərdə tuturam. Bu indi insanları ən çox düşündürən devalvasiyadır, dolların bahalaşmasıdır və onların belə sürətlə kasıblaşmasıdır. Qeyd elədik ki, o sənədin özündə də göstərilir ki, bugün baş verən bu iqtisadi problemlərin qarşısını almaqda hökumət əgər aciz vəziyyətdədirsə nə baş verməlidir? Azərbaycanın xaricdən investisiya cəlb olmalı. Bunu biz sonuncu müşavirədə də söylədik ki, dövlət rəhbəri bununla bağlı xüsusi bir prioritet məsələ kimi elan etdi ki, Azərbaycana yeni investisiyalar cəlb olunmalıdır və xarici investorlar Azərbaycana çəkinmədən investisiya yatırmalıdır. Siz necə düşünürsünüz? Əgər bugün Amerika və Amerikanın eyni vəziyyətdə addımlayan Qərb Azərbaycana sanksiya tətbiq edərsə, hər hansısa bir xarici iş adamı Azərbaycana siyasi, daha doğrusu iqtisadi yatırım edərmi? Təbii ki, onlar öz kapitalını risk olan bir ölkəyə yatırmazlar. Ona görə bu dediyimiz siyasi islahatlar baş verərsə, artıq xarici iş adamı da fərqində olar ki, siyasi islahatlar tez bir zamanda aparmaq mümkündürmü? Tez bir zamanda bəli, aparılmalıdır ki, məhz Azərbaycan mümkündürmü bunu tez bir zamanda həll edir? Bu siyasi iradəyə bağlı olan məsələdir. Hər halda hakimiyyətin bugünkü belə deyək də bəyanatlarından, bugünkü açıqlamalarından hakimiyyətin bu qənaətdə olmadığını biz görürük və çox təəssüflər olsun ki, bu da həm hakimiyyətin özü üçün, həm ölkəmiz üçün yaxşı perspektiv vəd etmir. Amma iqtisadi problemlərin həlli, mən deyərdim ki, siyasi problemin həllindən iki qat daha ağır vəziyyətdədir. Çünki qeyd edilədiyimiz kimi, xarici iş adamları bugün Azərbaycana öz kapitalını yatırmağı riskli hesab edirlər, gəlmək istəmirlər. Və yəqin siz də izləyirsiniz ki, mediada artıq Azərbaycanda orta məmur təbəqəsi də öz varidatını Azərbaycandan çıxartmağına məşğuldur. Bax, bunun özü həmən dediyimiz iqtisadi səmərəliyi, iqtisadi böhran qarşısının alınmasında ciddi maneələrdir. Əgər həmən məmurlar əmin olsalar ki, artıq Azərbaycanda bir, mən deyim ki, bizim sənəddə uzun müddətli Ümid Partiyasının siyasətində ifadə olunan bir məsələ yenidən öz əksini tapıb ki, maliyyə amnistiyasının elan olunması və bunun ardınca məhz bu iqtisadi islahatlar bölümündədir və bunun ardınca gəlirlərin deklarasiyası. Və eyni zamanda oliqarxların siyasi hakimiyyətdən və məmur fəaliyyətindən kənarlaşdırılması. Bunlar, sizcə bu mümkündürmü? Bunların hamısı yəni, siyasi iradə məsələsinə bağlıdır. Hakimiyyət bunu etməklə həm də özünə bir eyni zamanda güclü bir müxalifət yaratmayacaq mı? Əgər hakimiyyət onları indiyə qədər etdiyi formada edəcəksə, yəni onları vəzifədən gedəndən sonra mülklərinin bir hissəsi əlindən alınacaqsa, bəziləri ölkədən belə deyək də getmək məcburiyyətində qalacaqsa, bəziləri həbs olunacaqsa, onlar yeni həm də sizin dediyiniz kimi bir pullu müxalifətin formalaşdıracaq. Yox, bu insanlar bu hakimiyyət heç nə etməyəcəyi təqdirdə ölkəni də özlərində çox çətin bir duruma salıblar. İndi söhbət bu vəziyyətdən çıxış yollarına gedir. Hər halda San Stepanın nəzəriyyəsində də belə bir ifadə var ki, elita hər şeyi dəyişmək istəmirsə nələrsə dəyişməlidir. Bugün bu hakimiyyət həqiqətən də bu prosesləri soyuq qanlı təhlil edərsə, analiz edərsə, hər şeyin dəyişməməsi üçün ilk növbədə həmən məmur oliqarxlar ya çox inandırıcı deyil,
topladıqları milyarddan imtina eləyib vəzifələrində qalmalıdır, ya da həmin milyardlarını götürüb iqtisadi sektora çəkilməlidir. Azərbaycanın iş adamları kimi bundan sonraki fəaliyyətini biznes sektorunda davam etdirməlidir və bunun üçün də onlara ən yaxşı zəmanəti indiki siyasi hakimiyyət verə bilər. Və bu siyasi hakimiyyət də onlara onun müqabilində o zəmanət verə bilər ki, təbii ki, belə bir iradə ortaya qoymuş olsalar, onlar idarə etmədən uzaqlaşırlar və öz kapitalını ölkədən çıxartmırlar. Onlar maliyyə öz maliyyə amnistiyasının ardınca onlar öz kapitalını ölkə iqtisadiyyatına yatırırlar. Və bundan sonra Azərbaycanda artıq xarici investorlarını da cəlb eləmək istədiyimiz normal iqtisadi bir mühit yaranır, işgüzar mühit yaranır və həmin o xarici kapital istər-istəməz Azərbaycana gəlir. Son zamanlar, yəqin ki, indi mətbuatdan siz bizdən daha çox izləyirsiniz ki, Gürcüstana xeyli sayda azərbaycanlı iş adamlarının investisiya yatırılıb. Mən amma neçə zamandır eşitməyim ki, Gürcü rəsmilər bundan bağlı müraciət eləsin, çağırış eləsin, istər azərbaycanlı iş adamlarını, istər dünyanın digər iş adamlarını ki, gəlin bizim ölkəyə investisiya yatırın. Bunu oradakı iqtisadi mühit, işgüzar mühit özü çağırır ki, gəlin kapitalınızı Gürcüstan iqtisadiyyatına yatırın. Yəni, bu bəyanatlarla olmur. Bu, əməli siyasi fəaliyyətlə olur. Bu siyasi fəaliyyəti də görən iş adamı artıq fərqində olur ki, bu hansı ölkədə, hansı qanunlarla idarə olunan, hansı biznes mühitin olduğu ərazidə öz kapitalını investisiya şəklində yatırarsa, mənfəət götürə bilər. Ona görə də mən yenə qayıtmaq istəyirəm proqramın qeyd elədim hissəsinə ki, daha doğrusu iqtisadi bölümünə ki, əgər həqiqətən də hökumət özündə iradə tapıb siyasi islahatlar prosesini davam etdirərsə, iqtisadi islahatlar onun ardınca çox qısa bir zamanda sürətlə həyata keçirilə bilər. Və bunun da başlıca iki səbəbi qeyd elədiyim kimi, həmin o amnistiya nəticəsində ölkədə gizlədilmiş, real dövrədən çıxarılmış vəsaitlər iqtisadi sektora yatırırlar. Ölkədə olan ikili buxalteriya aradan qalmış olsa, bu gün Azərbaycanda bilirsiniz ki, ikili buxalteriya var. Gizli iqtisadiyyat, kölgə iqtisadiyyat. Bəli, kölgə iqtisadiyyat da deyirlər, gizli iqtisadiyyat da deyirlər, hər iki anlayışdan istifadə olunur. Təqribən ümumi iqtisadiyyatın 60% qədərdir. Böhranlı bir vəziyyətdə bu 60% leqallaşarsa Azərbaycan cəmiyyəti, Azərbaycan sadə vətəndaşı. Amma bu həm də şirkətlərin özünə ziyan deyil mi? Bilirsiniz, biz Azərbaycanda xeyli sayda, belə deyək də, çox kaş-kaşanlı məmurların, çox varlı dövlətli şəxslərin vəzifədən gedəndən sonra özlərinin heç bir varidatının sahibi olmadığını şahid olduq. Əslində, bu günlərin, bu biznesin leqallaşması onların elə əldə etdikləri varidata gerçək sahibinə çevrilməsi, sabah vərəsəlik yoluna öz övladlarına ötürülməsi təminatını yaratmış olur. Yox, mən sualımı başqa formada qoyum. Hansısa bir şirkət kölgə iqtisadiyyatından işləyir, bir işçinin maaşını 600 olduğu halda 300 manat göstərməklə vergidən bir miqdarda yaymış olur və buna da belə deyək, bir çox əslində bu kölgə iqtisadiyyatının qaydası budur ki, bir çox dövlət orqanları göz yummuş olurlar. Amma bu günlərim həmin o işçinin maaşını böhran dövründə 600 manat göstərməklə yenidən o 600 manatın vergisini və o qədər işçinin 600 manatlıq vergisini ödəmiş olsa, bu şirkətə bir tərəfdən ziyan vuracaq. Gəlin etiraf edək ki, bugün Azərbaycandakı şirkətlər o qeyd elədiyimiz məmur oliqaxların şirkətləridir. Ya birbaşa, ya törəmək yoluna, ya onlara yaxın adamların adına rəsmiləşmiş şirkətlərdir. Əgər o qeyd elədiyimiz siyasi islahatlar aparılarsa, onun ardınca iqtisadi islahatlara başladılarsa, buradan bu şirkətlər zərər etməzlər. Onların bu prosesdən daha çox karlı çıxmış olarlar və dediyim kimi artıq o mülkiyyət gerçək sahibin adına rəsmiləşdirilmiş olar və o çirkli pullar bilirsiniz ki, Azərbaycanda həmən o kölgə iqtisadiyyatı təkcə vergidən yayındırılmır. Vergidən yayındırıldığı halda da sahiblərindən bir qismi də dolayısıyla hansısa ümumi büdcə deyilən kassalara yönləndirilir ki, bu da həmin iş adamları həmən legal olmayan büdcələrə ödəmələrdən də azad olmuş olar. Ekspertlərin bir çoxu iqtisadiyyatın liberallaşdırılmasını, gömrükdəki monopoliyaların ləğvini, ümumiyyətlə monopoliyaların ləğvini, eyni zamanda gömrüyün ləğvini də hətta təklif edənlər var idi. Bütün bunlar sizin proqramda əksini tapıb mı? Bizim təklif elədiyimiz proqramda gömrük komitəsinin ləğvi nəzərdə tutulmur, amma bilirsiniz ki, bugün Azərbaycanda 20-yə yaxın nazirlik fəaliyyət göstərir. Eyni zamanda xeyli sayda komitələr,
fondlar və digər səhmdar cəmiyyətlər mövcuddur. Təklif olunan proqramın məhz idarə etmə ilə bağlı ən üstün cəhətlərindən biri hazırki bu dağınıq idarə etmə sistemindən mərkəzləşmiş idarə etmə sisteminə keçidlə bağlıdır ki, təklif olunan model belə deyək də olduğu kimi qəbul olunarsa Azərbaycanda 15 nazirliyin yaradılması nəzərdə tutulur ki, idarə etmə təkmilləşdirilsin. Bəli, say azaldılsın və belə deyək də məmur ölkə vətəndaşı məmur olmaq üçün, yaşamaq üçün, varlanmaq üçün təkcə məmurluq yolunu düşünməsin. Fərasətli, qabiliyyətli insanlar özünü biznesdə sınasınlar, elmdə sınasınlar, digər sahələrdə özlərini tapa biləcəklər, təsdiq edə biləcəkləri sahədə olsunlar. Təkcə öz xoşbəxtliklərini, öz varidatlarını məmur olaraq qazanmaqda və onun təminatını məmurluqda görməsinlər. Və belə böhranlı vəziyyətlərdə bu bütün dünya təcrübəsində də var. Hətta Avropanın inkişaf eləmiş ölkələrində də minimum dövlət nəzəriyyəsi deyirlər. Yəni dövlət idarə etməsi, hakimiyyət nə qədər yığcam olarsa, nə qədər çox mərkəzləşdirilmiş bir idarə etmə modelindən istifadə olunarsa, həmin idarə etmə daha çox şəffaf olur, effektiv olur və eyni zamanda xalqın iradəsinə seçilmiş hakimiyyətlər olur. Da, uzun müddətli getirsə də avtoritarlaşan, tatarlaşan idarə etmə sistemləri formalaşmır. Təkliflər barəsində, daha doğrusu böhran barəsində söhbətlər gəzəndə müxalifət təkliflərimiz var söyləyəndə. İlk olaraq Yeni Azərbaycan Partiyasının rəsmiləri, hakim Yeni Azərbaycan Partiyasının rəsmiləri söyləyirdilər ki, müxalifətin heç bir təklifi yoxdur. Son olaraq bu təkliflər belə səsləndi Yeni Azərbaycan Partiyasından belə bir fikir gəldi ki, əgər təkliflər varsa qoysunlar ortalığa. Və bu sözdən sonra, bu fikirdən sonra, bilmirəm, təsadüfdür yoxsa doğrudur, bəlkə də siz elə bundan ilhamlanmışsınız, sizin təkliflər paketiniz ortalığa çıxdı. Əlaqə varmı? Mən əvvəldən qeyd elədim ki, biz hadisələrin gedişini izləyib və baş verən proseslərdən də narahat olduğumuz üçün bu sənəd meydana gəldi çıxdı. Amma qeyd elədiyiniz kimi, belə bir açıqlama ilə Yeni Azərbaycan Partiyasının rəsmiləri açıqlama vermişlər. Mən inanmıram ki, onlar müxalifətdən təqdim olunan sənədi çox geniş formada müzakirəyə həvəsli olsunlar. Hər halda hökumət bu günləri böhranın olmasını inkar edir. Nəinki o problemin varlığını qəbul edib, o istiqamətdə öz arasında müzakirə aparır, onun varlığını inkar edirlər. Amma bununla belə qeyd elədiyiniz müraciət olsa da, olmasaydı da bizim hazırlığımız var ki, həm Nazirlər Kabinetinə, həm Milli Məclisə, eyni zamanda Yeni Azərbaycan Partiyasının özünə və Prezident Administrasiyasına hazırlanmış sənədin bir surəti göndərilsin. Bu bizim... Amma suala cavab verməyədiniz. Yəni ilhamlanıb, o sözdən sonra ilhamlanıb yazmışsınızmı, yoxsa özünüzün təşəbbüsünüz var? Mən o barədə qeyd elədim ki, biz uzun müddətli bu problemləri müşahidə etdiyimizdən bu sənəd təbii olaraq meydana gəlmişdir. Yəni ona bağlılığı yox idi. Sadəcə olaraq bunlar qısa bir eyni zaman kəsiyində olduğuna görə elə görüntüsü bəlkə də ola bilər ki, yaranır və sizin də sualınız ola bilər. O bəyanatdan 2 gün sonra ortaya çıxır. Bəli, yəni belə olduğuna görə belə düşüncə ola bilər, amma dediyim kimi, özünüz də qəbul edərsiniz ki, bu 2 günün sənədi deyil, 2 günün məhsulu deyil. Xeyli zaman idi ki, problemdən çıxış yollarından bağlı və həmin sənədi siz baxmışsınızsa, qeyd elədiyim kimi, həm istər siyasi islahatlarla bağlı olsun, həm iqtisadi islahatlarla bağlı kifayət qədər tutarlı və fundamental araşdırma olan, istiqamət olan təkliflər öz əksini tapır ki, hansı ki, bu hökumət öz içərisinə siyasi müxalifətdən, vətəndaş cəmiyyətindən yeni kimlərsə cəlb eləmədən o proqramla həyata davam edərsə, ölkə bizim indi heç bir fəaliyyət olmadan gözləntilərimizdən qat-qat yaxşı bir vəziyyətdə ola bilər. Müzakirə açıqdır, deyirsiniz, həmin proqram. Və artıq mediada siz bunu paylaşmışsınız, yəni yazılar bu barədə, yəqin ki, sosial şəbəkələrdə də bu müzakirə olunur. Maraqlıdır. Yəni, nəyə əsas gətirirlər, nəyə sizə irad tuturlar? Maraq necədir bu məsələyə? Açıqını deyim ki, bir günə qədər yəni, sosial şəbəkədə daha çox bizim özümüzə yazanlar və bununla bizlə canlı təmasla müzakirə edənlərdən bir irad eşitməmişik. Daha çox qeyd elədiyim kimi proqramı... Hamı razılaşır yəni? Yox, demirlər ki, elə yeganə çıxış yolu budur, ən yaxşı, ən ideal variant budur. Oradakı fikirlərə görə bir təşəkkür var, oradakı fikirlərə görə bu da bir mövqedir, yaxşı ki, fayda olundu və yaqın ki, bundan sonra digər mövqelərində biz şahid olacağıq və açıq ondan sonra digər siyasi təşkilatların da müəyyən təşəbbüsləri olub.
Mən istəməzdim ki, müxalifət daxili yeni diskussiyaların yaranmasına rəvac verim. Amma hər halda digər sənədlər də var. Hesab edirik ki, o sənədləri görəndən sonra Ümid Partiyasının sənədinin daha mükəmməl olduğunu, daha uğurlu bir sənəd olduğu qənaəti bizdə də yaranır. Amma bundan belə o sənədin özündə də vurğulanır ki, bu sənəd müzakirə üçün açıqdır. Və biz düşünürük ki, bundan sonra bir dərmət masa formasında, digər tədbirlər formasında təkcə bu sənədi müzakirə eləyin, həm də digər sənədləri, sənəd müəlliflərini də dəvət eləyin, sizin qeyd elədiyiniz kimi daha təkmil, daha mükəmməl bir sənədi ortalığa gətirir. Və yəqin ki, biz çalışacağız ki, bu tip tədbirlərimizə eyni zamanda hakimiyyət nümayəndələrini dəvət eləyik. Qoy onların ola bilsin ki, daha çox iradə olacaqdır ki, yox, ölkə elə həqiqətən də analoq olmayan bir inkişaf yolundan davam eləyir. Sizin təklifləriniz bu inkişafı olur. Yeni gəlmişdir, ötən gün, bazar günü olmasına baxmayaraq, prezident müşavirə keçirdi, bütün nazirləri öz başına yığdı və devalvasiyadan danışıldı, dolların kəskin bahalaşmasından danışıldı və bir çox məsələlərə toxunuldu, amma böhran barəsində o qədər də danışılmadı. Belə görünür ki, bu proqramı da qəbul etməyəcəklər. Siz nə gözləyirsiniz? Təbii, mən qeyd elədim ki, hökumətin bu proqramdan yararlanacağına bağlı, bugünüsü ən azından yararlanacağına bağlı bizdə elə bir illüziya yoxdur. Hesab edirik ki, hökumət hətta bu sənədə almış olsa belə axırazan oxumadan bir kənara qoya bilər. Amma vəziyyətin getdikcə ağırlaşması, bu müzakirələrin getdikcə cəmiyyətdə daha çox müzakirəyə səbəb olması hökuməti, hökumətdəkiləri vadar edəcək ki, bu sənədi də oxusun, bu sənəddən də daha təkmil ideyalar, əgər onların belə bir ideyası olacaqsa, o ideyaları ortaya qoymağına vəziyyətdən çıxış yolları axtarsınlar. O ki, qaldı dünənki müşavirə ilə, açığı o müşavirənin olacağı ilə bağlı hökumətə yaxın media qurumlarının bir neçə gün öncədən böyük anonsları keçmişdi, tarixi bir Nazirlər Kabinetinin iclası olacağı barəsində məlumatlar verilmişdi. Hamının diqqət mərkəzində. Bəli, bu baxımdan... Çünki ölkədə birdən-birə bu hadisələrin baş verməsindən sonra hamı gözləyir ki, prezident hansı açıqlamaları verəcək. Doğrudur, amma mən sizə deyəyim ki, o gözləntilərin... Əksi oldu orada baş verən proseslər. Mən sizin üçün bir maraqlı detalı burada qeyd eləmək istəyirəm o müşavirə ilə bağlı. Əgər indiyə qədər ki, prezidentin yanında keçirilən Nazirlər Kabineti müşavirələrini izləyirdinizsə, prezident oradan daha çox müxalifəti aşağılayacaq ifadələr işlədərək ünsürlər adlandırırdı. Amma dünənki müşavirədə daha çox ölkədə süni monopoliya yarada biləcək dairələr ağır ifadələrlə ünvanlandı və mən deyərdim ki, elə ölkədə o süni problem yarada bilənlərin əksəriyyəti və başda gələnləri orada əyləşənlərin arasındaydı. Yəni, orada nə sadə vətəndaş var, nə orta xırda biznes sahibləri var və bu da ilk haldır ki, mənim şəxsən dünənki müşavirədən yadımda qalan ən başda səbəb bu oldu ki, artıq hökumət müxalifəti deyil, öz kabinetini kifayət qədər ağır ifadələrlə tənbih edir və eyni zamanda qeyd elədiyiniz kimi çox məyus edici hal oldu ki, böhranın varlığı inkar olunurdu. Böhranla mübarizə istiqamətində hər hansı bir təşəbbüs olmadı. Baxmayaraq ki, ikinci devalvasiya dekabrın 21-də baş vermişdi. Bununla belə hökumətə indi tapşırıq verildi ki, pensiyaların artırılması, əmək haqlarının artırılması ilə bağlı təkliflər hazırlasın. İndi bu təkliflər də növbəti Nazirlər Kabinetinin birinci rübün yekunlarına mı, yaxud birinci yarım illiyin yekunlarına mı müzakirə çıxarılacaq, onu da yaşayıb görəcəyik. Hökumətdən hansı orqanlara göndərmişsiniz, deyidiniz həmin proqramı? Bu sənəd təqdim olunacaqdır Nazirlər Kabinetinə, Milli Məclisə, Prezident Administrasiyasına və Hakim Yeni Azərbaycan Partiyasına. Göndərmişsiniz, yoxsa elə göndərəcəksiniz? Sabah təqdim olunacaqdır. Sabah təqdim olacaq. Reaksiya maraqlıdır. Gözləntiniz də maraqlıdır eyni zamanda. Qeyd elədiyim kimi... Kimlərlə sizə danışmışsınız? Ünsiyyətdə olmuşsunuz mu onlardan ki, sizə belə bir proqram... Sənədi bugünə qədər təqdim etmədiyimizə görə təbii ki, bizə də hər hansı bir reaksiya, yaxşı bir sənət hazırlamışsınız, yaxşı olmayan sənət hazırlamışsınız deyə bir münasibət də bildirilməyibdir və maraqlıdır. Mətbuat da nədənsə bu barədə hakim dairənin nümayəndələrini danışdırıb mövqeyi öyrənmədiyinə görə onların da mətbuat üzərindən də münasibətlərini bilmirik. Amma hər halda qeyd elədiyim kimi ölkədəki vəziyyətin getdikcə ağırlaşması, sosial böhranın dərinləşməsi və özünün ardınca ölkədə siyasi gərginliyin yaşada biləcəyi ehtimalı gündən günə artdığına görə hökumət bu sənədi oxumaq məcburiyyətində qalacaq. Və? Etməsə belə. Etməsə belə. Qalacaq deyirsiniz. Bu riayət edəcəkmi?
Hər halda biz istərdik ki, heç olmasa istinad edəcək. Nəyəsə? Bu sənədə istinad etməsin. Bunu tam səmiyyətinə deyirəm. Amma yetər ki, bizi narahat edən problemləri aradan qaldırsın. Yəni, ölkənin müstəqilliyini, vətəndaşların rifah halını, ölkədəki siyasi sabitliyi poza biləcək hadisələrin zamanında, vaxtında qarşısı alınsın. Ölkə daha dərin kataklizmlərə yuvarlanmasın. Və ən pis olanı odur ki, Azərbaycan 90-cı illərə qayıdır. İstər işsizlik səviyyəsinin artması ilə olsun, istər asayməkli ailələrin sayının çoxalması ilə bağlı olsun. Bu ona bənzəyir ki, bu hakimiyyət Azərbaycanı necə qəbul etmişsə, o vəziyyətdə də təhvil verə bilər. Bu çox qorxulu və mən dərdim ki, arz olmaz bir gerçəkliyə çevrilmə ehtimalı olan reallığa bənzəyir. Ümid edək ki, belə olmayacaq. İnşallah. Təşəkkürümü bildirirəm Talih bəy, studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Qonağımız Ümid Partiyasının icra aparatının rəhbəri Talih Əliyev idi. Aktual verilişi burada şimdi yekunlaşdırır. Yenidən görüşmək ümidi ilə.